Videonu izləmədən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. PKK terrorçuları Dağlı Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri Sfer Az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlı Qarabağda Livan ermənilərini yerləşdirməsinin ardınca PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Onun fikrincə, İrəvanın PKK terrorçularını qucaq açması tamamilə gözləniləndi. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. İllər uzun PKK ilə erməni terrorçu silah təşkilatı arasında ittifaq olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib. İvandakı bazalarda birgə təlimlər keçiblər. Digər tərəfdən, hazırda Suriya və İraqda PKK-nın vəziyyəti ağırlaşır. Türkiyə ordusu PKK qüvvələrinə sarsıdıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK tərsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçürülməsini istəyə bilər. Onların düşüncəsinə görə indiki vəziyyətdə təhlükəsiz yer məhz Azərbaycanın işğal altındakı rayonları ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olur, həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarından qorumuş olurlar. Bu prosesin başlanması mümkündür. Həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Şahinoğlu bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Necə ki, Livandan ermənilərin işğal olunmuş torpaqlarımıza köçürüldüyü barədə məsələ qaldırsaq da, beynəlxalq qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadı. Ekspertin fikrincə, belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara da başlaya bilərik. PKK terrorçuları Dağlı Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlı Qarabağda yerləşməklə həm burada ermənilərə təlimlər keçəcək, həm də erməniləri qorunmağa, Azərbaycana qarşı təxribatlar həyata keçirməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birliyinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısında heç nə ola bilməz.